vaxtınız xeyir. Bugün 2 Rüstəmzadənin doğum günüdür. Bildiyim qədərlə 25 yaş tamam olur və 4 ildir artıq o həbsdədir. Necə keçirdiniz bu 4 ili? İlkin siz ad gününü. Öncəndən deyim ki, tez bir zamanda azad olunsun. Və oradan çox istəyərik ki, gələn ad günündə birlikdə keçirdəsiniz. Necə idi bu 4 ilik? Olsunuz keçirdik. Təbii ki, çətin. Təbii ki, çətin. İlkin həbs olanda 21 yaşı var idi. Keçən dəfə dedim mən. İlkin həbsdə böyüdü. Həbsdə kişiləşdi, mətinləşdi daha çox. Təbii ki, qanında vardı, mətinliyi onun. Amma yenə də, hər halda 21 yaşında uşaq da öncü kursda oxuyurdu ilkin. Hələ ki, heç bir bərkə boşa düşməyən, həyatın bir müəyyən, mərhələləri keçməyən bir uşaqdır. Sadəcə bilmirəm, bütün cəmiyyət bilir, Azərbaycan cəmiyyəti bilir ki, necə ilkin heç bir günahı olmadan, günahsız yerə, heç ilkinə qoyulan maddələr də ilkinin, heç qoyulan o adil, yəni eləmədiyi işlər üzrə olan maddələrdir, heç onlar da sübut eləyə bilmədilər. Mahnı, internetdə mahnı paylaşıb, nə bilim, nə eləyib, xuliqanlıq eləyib. Nə bilim, heç birisi yapışmadı, heç birisi o, tutmadı onların sözünü desə, amma yenə də həbs elədilər. Hər halda indi artıq 5-ci ildir ki, ilkin ad günü həbsdə keçirir, ilkin ad günü. Biz də təbii ki, elə həmişə çalışırıq ki, görüşü onun ad gününə. Məsələn, bizim ayın 25-i görüşümüzdür, getmədik bir həftədən sonra. Yenə saldıq ki, ikisini də onu tək qoymayaq, yanında olaq. Lazım olan nə vardı? Ad günü mərasim üçün apardıq, oturduq belə. Amma təbii ki, çətində. İstəyərdik evdə olsun, yanında olsun. Təhsilini davam elətdirərdik. İlkin indi həbsdə olmasaydı çox şey əldə eləmişdi. Üniversiteti bitirmişdi, magistraturanı bitirmişdi. Müəyyən ənası artıq bir karyeranın başlanğıcında idi. Belə gətirdi. Nə bilim, yəqin ilkin bu hakimiyyət üçün nə dərəcədə təhlükəli ki, bunu 8 nəfərdən birini ayırıb saxlayıblar. Görək də. Bugün ilkini ziyarət elədiniz. Özünə necə hissiyyidir, ümumiyyətlə, necə, bu 4 ili necə keçirdi? Yəni, bir dəyişiklik varmı ilkində? O ilkinin əhval-ruhiyyəsində heç bir hiss eləməzsiniz ki, ilkin həbsxanadadır. İlkin elə bir ki, hansısa sanatoriyadadır. İlkinin əhval-ruhiyyəsi o qədər yüksək. Hələ ki, o bizə təskinlik verir ki, narahat olmayan yaxşı olacaq. Yəni, ilkin heç bir neçə ildə biz bir dəfə də bir əhval-ruhiyyəsi belə düşmüş olsun, nəsə bir əhval-ruhiyyəsi yaxşı olmasın, nə bilim, özünü pis eləsin, hə, pis eləməmişik. İlkin zəng eləyəndə də, gedəndə də, görünüşündə də heç bir elə bir həbsxana adamına oxşamır. Elə deyək. Həbsxanada böyüdü, bunun anası dedi. İlkin həbsxanada özünə elə aparır ki, böyülə bir həbsxanada olur. Həbsi biz çəkirik, o yox. Biz çəkirik ki, fikirləşsən adamın başına hava gəlir ki, niyə tutulub, hansı maddə, niyə tutulub bu, nə qarib bu? Adam məhətta qalır. Bayaq anası da qeyd edir, nə oldu, 8-in 7-ci cinayətkar olmadı. Onlar yaxşı adam oldu, bu pis adam oldu, bunu saxladılar. Belə adam baxır, doğrudan dəhşətə gəlir adam. Fikirləşsən dəhşətə gəlir ki, bu nə məsələdir, bu nə olaydı, bunu niyə verirlər bunlar? Yəni, ilkin bir o qədər təhlükəli adamdır ki, bunu bıraxmırlar. Çox ağırdır. İndi başına gəlməyən bilmir. Evladının türmədə olmağı, çöldə gəzməyi, o çöldə gəzmir elə bir. O elə bir torpağın altında gəzir. O qədər səssizdir ki, ya niyə olmalı türmədə? Belə savadlı olan, belə mənlikli, şəxsiyyətli olan adam niyə türmədə olmalıdır? Nə var bu adam? Harlem Şeyx rəqsini internetə qoyub. 200-ün birinci maddəsindən həbs olur. Niyə? Harlem Şeyx rəqsini qoymayıb heç. Heç onun xəbərdir. Mərhum Vəkil Elton Quliyev deyir ki, bu uşaqlar heç nədən tuturur, amma ilkin heç nəyindən tuturur. İlkində heç bir proçinə yoxdur, niyə tuturur, heç bilmirik, deyir. Yalandan qoyurlar 4 dənə statiyanı, 8 il yalandan. Gülüş idi, məhkəmə döyüldü, hamı gülüşürdü orada. Elə bir komediya, teatr keçirirdilər. Hakim hər 2 dəqiqədən bir təyin silir tutandığından. Ki, belə bir abırçılıq olmalı, belə cavan uşağı belə həbs eləmək. O bizə pis təsir edir, ilkinə yox. 5-ci il gedir oraya. 5-ci ad günü biz ilkin türmədə qeyd elədik. Hələ Bakı Sıra Təzirxanasında olarkən sindəkilərin birinci ad günündə bildilər ki, ad günüdür. İcazə vermirdilər, şəhərin arxasından telefonla danışırdı. Onda rəis
İnsafa geldi dedi yok bugün ad günüdür. Koy bugün ad günü açık görüş olsun. Biz açık görüşürüz de oturduk orada birinci. Öyle ondan beri iki ad günü orada geçti. Geçti. Üçün burada geçirdik bu. Onu Saadet Cahit Çeymen Müessesesinde. Sağ olsun bizim hiçbir pretendimiz yoktu. Cahit Çeymen Müessesesinin rehberliğine. Hiçbir problemle yüzleşmirik. Normal görüşümüzü geçirdik. Ve ne hansı karşı edilir, hamısını əmər edilir. Yani hiçbir bizim onlarla karşılamamız yoktu. Ne vaxt getmişik, ne karşı edilmişik, hamısını edilir. Ne karşı edilir, prosto ile bir falan yemek getmişik, bir problemi yoktu. İlkinle araq sendir, piyanska dur, narkoman dur. İlkinle ne yaparız, yemek yaparız da. Yani ona göre ilkinle haber ruhası yaxşı, yaxşı da. Ama şəxsən indi mən deyirəm, İlkin ilə hər deysə də yerə seronu mənim elə bir ürəyimdən daş asılıb. O daş məndən gedir. Elə bil, dəyir ora, bura ağrıyır. Dəyir ora. Yadıma düşürsən ağrıyır. Yadıma düşürsən ağrıyır. Siz bir dəvdən əməliyyət olmuşsunuz. Hədə ürək, iki dəfə ürəyimə stent qoyublar. Skoriyonla, təzil tibbi yardımına aparırlar gecə ilə iki dəfə. Hamısı... Bir də bilirsiniz nədir? Bizə çətin gələn, ağır gələn. Olsun da bizim de hamımız Azərbaycanda yaşayırıq da, Azərbaycan reallığıdır. Gözümüzün önündədir bütün hadisələr, az çox indi bütün, hərə öz dairəsində məlumatıdır da hər şeydən. İndi oxuyuruq, görürük, nəsə. Cinayətkarlar, adam öldürənlər, nə bilim, pul, mənim ki, rüşvətxorlar, korrupsiyonlar hamısı müəyyən ola bilər ki, azadlıqda məhrum olanlar. Bir il, iki il, üç il müəyyən müddətində hamısı çıxar azadlığa. Adam öldürən, qəsdən adam öldürən, kimisə həyatına qəsd eləyən, nə bilim, küllü miqdarda pul mənimsəyən, laf dövlətçilik əleyhinə çıxanlar var ki, görmüş ki, bir ilə, iki ilə hamısı azadlığa çıxıblar. Bu nə qədər təhlükəlidir ki, bu nə qədər dövlət üçün xüsusi bir ağır cinayət eləyib, nəyə görəsə bunun 8 il buna iş verilib və bunun hələ 5-ci ildir bunu buraxmırlar. Hələ keçən dəfə üstünə gəlib ki, güya cəmiyyət üçün yararsız. Güya ilkin cəmiyyət üçün, hə, o dərəcədə təhlükəlidir ki, ilkin, hələ ilkini buraxılsa güya islah olunmayıb, hələ ilkin cəmiyyət üçün təhlükəlidir. Nə oldu? Narkomanlar, cinayətkarlar, oğrular, korrupsiyonerlər cəmiyyət üçün təhlükəli olmadı. İlkin təhlükəli oldu. Yəni, bunu bu dərəcədə mi şişirdiblər? Bilmirəm, penitensiyar xidmətdən göndərilmişlər, yazılı məktub göndərilmişlər ki, biz eləməmişik, hüquq müdafiəçiləri əflə bağlı müraciət eləmişlər, ilkinlə bağlı. Yəqin ona cavab deyək ki, hələ bu cəmiyyət üçün hazır deyil, islah olunmayıb. Amma o bizlər hamısı tez islah olunub çıxdı. Hacı Məmmədovun dəstəsi hamısı islah olunub çıxdı. Nə bilim, Nəsirovsa hamısı islah olunub çıxdı. Adam öldürənlər, adam oğruları hamısı islah olunub çıxıb. İlki islah olunmayıb. Bütün türmə rəhbərliyi hamısı belə orada işləyən personalın hamısı deyir ki, məhdar qalırlar. Yəni ilkin savadlı uşaqdır. Bir dənə biz ondan pis söz eşitməmişik, bir dənə eyib söz danışmayıb, bir dənə pis hərəkət olmayıb burada. Elə biz məhdar qalmışıq ki, burada niyə qalıb? Hələ biz gəlib gedirik də türməyə, görək nə vaxta qədər. Nə qədər? Həftədə bir dəfə? Yox, 15 gündən bir. 15 gündən... Bəli? Nə qədər vaxt? 15 gündən bir. Yox, neçə saatdır? Üç... Yox, problem yoxdur, saat yoxdur. Bir saat, iki saat, üç saat, nə söhbət edirik? Bir halda ki, 15 gündən biz bir gediriksə, nə söhbət edirik, oturuq, çay içirik, söhbət edirik. Bir saat, iki saat oturuq çıxırıq. O bizim ancaq sağlamımızla nə qədər narahatdır. Ancaq sağlamımız ki, siz özünüzə baxın. Nətər baxmayın mən özümə, o baxmanın deməklə deyirlər. Deyirəm, elə bir ki, ürəyimdən daş asılıb. O yazmaq üçün elə bir daş dəyər, harasa ağrıyır ürəyim. Bu, bunu götürmək olmur axı. 21 yaşında uşaqsan, həbs elə, heç nədən. Dinəndə də deyirlər ki, cinayətkardır. Nə cinayət edir, göstərin cinayətini. Biz ümid edirik ki, inşallah, tezliyinin azadlığa çıxar. Başta oturanlar cinayətkar deyil. Biz ümid edirik ki, inşallah tezliyinin çıxar. Ümid edirik. Həm de ümid edirik ki, yenə edirik. Başqa yolumuz deyil. Yoxdur. Gündə biri reklam edir. 6 milyona biri villa aldı millət vəkilinin. Hansı idi təzə məsələ qaldırıb millətin kommunal xidmətləri qaldıraq büdcədə olsun. Siz çapın talayın büdcəni. Kasıb küsumun hesabına da büdcə doldurun. Siz amma cinayətkar deyilsiniz. Bütün sülaləniz, birinin övladı əskərliyə getməyib, birinin övladı bir normal hərbi xidmətdən keçməyib. Ən aşağı vəzifə nədir? Ən aşağı vəzifə bilmiyorum, təxmin edəyən belə əşyalamış kimi yox. Jek müdürünün uşağı da, poç müdürünün uşağı da hamısı ön cəbhədən kənardır. Kasıb küsublar qaldı belə vətən qorumaq. Yaxşıdır, sərvətin siz yeyin, səfasını siz görün, cəfasını kasıbın balası çəksin.
Biraz da bir balaca da etiraz eləyəndə, bir haqsızlığın bildirəndə ki, bu səhvdir, tutun basın içəri, cinayətkardır. Damğanı vurun belinə ki, cinayətkardır. İlkinin istedadını ilkin tanıyanların hamısı bilir. Hətta Şenlak gəlmişdi, Avropa Şurasının komissarı. O ilkinlə söhbət edib, deyib, belə bax ki, sən niyə buradasan? Sənin yerin burada yox axı. Sən deyir, əgər məsələn, bizim Avropada olsaydın, sən ən aşağı vəzifən Xarici İşlər Nazirliyində xarici ölkələrlə əlaqələr, ictimaiyyətlə əlaqələrin müdürü olardın. Sən bu qədər bilgi ilə, bu qədər savadla, sən niyə buradasan? Bu bir-birilə... Amma burada ilkinə cinayətkar damğası vurublar. İntellekti çox yuxarıdır. Yəni sən pürbələ... Bilmirəm də, bunlara bu qələmin lazımdır. Bunlara müstəqil fikri olan, amalı olan, gələcək üçün, Azərbaycan üçün, ölkəsi üçün lazım olan gənclər lazım deyil. İstedadlı gənclər lazım deyil. Bəli, bəli deyən, ləbbək deyənlər lazımdır yəqin. İkinin batısı, nasıl qalışması istəyirsin? Bir şəkil paylaşmışdım, nasıl? Bu ilə keçən il qışda çəkilmişdi o şəkil. Ya paylaşmamışdım dedim ilkin çıxanda paylaşacağam. Bir dəfə çəkdirdi. Ondan sonra ilkinə həbsxanada şəkil çəkilməkdə icazə olmadı. Aha bizə yəni orada ailələr gəlir, bir neçə şəkil çəkdirirlər. Orada fotoaparat var, çıxardıb verirlər orada. Bizə yəni o şəkildən sonra ilkinin bir şəkildə internetdə yayımlanmışdı. Orada paylaşmışdılar. Ondan sonra icazə olmadı bizə şəkil çəkdirməyə içəridə. Yəni, belə ağırdır, təbii ki, 5-ci ildir. Qardaşım yanımızda yoxdur. Əksikliyi hər zaman hiss eləyirik. Ailəm üçün çətindir, atam üçün, anam üçün. Hər ikisi yəni, xəstədirlər, şəkər xəstəsi, ürək xəstəsi. Yəni, hər ikisi də yanlarında istəyirlər övladlarını. Üçün il həbsindən sonra oldu mən bunlar. Yox, papamda şəkər var idi, mamam da hə. Amma ikisinin də ürək xəstəsidir. Yəni, belə çətindir, ağırdır. Amma biz ümid edirik ki, yaxın zamanda çıxacaq ilki. Geçək. İlkin nəmbasını çoxuşun. Keçən il çəkdirmişsən. Hı-hı.